Salam, hörmətli qonaqlar. Biz bu günlə məsim Xıdalan şəhərində çox təcil olaraq evimizi satışa çıxdıb. Hazır kreditləri, ondu faturadımla zənan satdıram. Evimiz yaşayışlı evdir, mərtəbəsi manat betondur, düzdür. Ə, belə qapısı var darbası var. Düzdür, həyətə maşın girmir. Yəni qapısından da maşını saxlamaq çox rahatdır. Həyət bütün taşla döşənilib. Qazı, su, işığı bütün, eee, komqas hətta tam qaydasında. Kombi sistemli işləyir. Hətta də padvanla girişidir. Əmimiz 4 daş kürsülüdür. Bax, belə bir gudmanı həyətinin sahəsi var ki, yəni burada da rahatcına oturub istirahət etmir olar. Əminin sol tərəfində də məsafəsi var və sağ tərəfdən də məsafəsi var. Və bir də əmimizin fasad görünüşünü görsən də, bax belə bir gözəl bir fasad görünüşündədir. Burada gördüm həyətində stosu da qovraq nahar etmir vəlar, islah edilmir vəlar. Qüllə divçələr burda gözəl qullaq edirlər. Həqiqətən dörd dəvəram tomat daşlandı. Burası kaldovka kimi nəzər tutulur. Fasada taçovka emüsiyadır. Əmimiz indi xatəm dörd daş kürsüdədir. Bir də buradan mən həyət yan sayсына tanış edim. Bax belə bir gözəl bir həyət yan səsi var. Yəni qudmanı olsa da amma gözəldir. İndi isə əmizin çinəməz tanış edəcəm. Evimiz hörmət kanalzə əlimiz 4 otaqdan ibarətdir. Sol tərəfdə ikinci mərtəbəyə qalxan pilləkandır, sanitari qovşadı və sanitarın sağ tərəfdəsə evimizin mətbəxi və qonaq otağımız mövcuddur. 1-ci növbədə mən siz qonaq otağı ilə tanış edim. Burası evimizin qonaq otağıdır. Evin hündürlüyü, yəni hatırladığınız 3 metrdir. Yaşaçı evdir. Təcil olaraq evimi satışa çıxıb. Ümumi məbləği evimizin 85.000 manatdır. İlkin ödənişlə 66.000 manat, ilkin ödənişlə vermək şərti ilə, yəni 19.000 kredit şərtin borcu qalmaq şərtindən evimiz əldə edə bilərsiniz. 4 otaqdan ibarətdir. Burda Piləkan Altını Kvadratda mövcuddur. Sol tərəfdə evimizin sanitar boşluğudur. Piləkanın altında yerilib və sağ tərəfdə isə evimizin salonu yeridir pas qapları hər iki tərəfdən güclü ilə təsir olunub. Arxa tərəfində, çər tərəfdən də presiyamızın mətbəxidir. Düz evimiz yaşayış evi idi, onu xatırladım. Gördünüz mətbəx mebeli, kombi də bulanıbsı qalır. Mətbəx mebelindən sonra burda gördüyünüz stol susduğu bir açısında hal etmək olar. Pəncərəset birbaşa həyətinə baxır. Ara məsafə saxlanılıb. Mən də isə ikinci mərtəbəsi ilə sizi tanış edim. İkinci mərtəbəsi ilə məs tanışdım. Bu da hazırda mərtəbə arası malat betonlu, pelçə malat betonlu. Sol tərəfdə bir yataq otağı, iki yataq otağı, üçüncü yataq otağı mövcuddur. Birinci növbədə bax, bu yataq otağını mən sayış edim. Bura yataq otağının böyük hissəsindən biridir. İki dənə böyük yataq otağıdır, bir dənə də balaca yataq otağıdır. Burdan da pəncərəsinə mən bir də göstərdim. Birbaşa yol bax buradan gedir. Xırdalan şəhərinin girişindədir, masazlı kruvunda. Xırdalan şəhərinin girişindədir bütün avtobus da demək olar ki, qapısının ağzından keçir. Burda sağ tərəfdə yenə də uşaqlar üstündə nəzarət tutmuş yer, toxotadır. Uşaqlar üstündə nəzarət tutmuş yer toxota deyilir. Yəni genişliyi mövcuddur. Burdan da mənə sü görsədim. Bax, belə bir gözəl bir yataq otağıdır. Və sonuncu yataq otağı ilə mən tanış oldum. Evimiz bir də xatırladım, yaşayış otağıdır evdir. İstəsəniz aboyları da əl yazırmaq lazımdır. Yəni yaşayış olduğuna görə Burada isə sonuncu yataq otağıdır. Bir də xatırladım, evimiz 85.000 manat satışa çıxıb. Nağd ala bilərsiz, kreditlə də ala bilərsiz, yəni alıcının öz istəyinə asıdır. Kreditlə isə evimizə ümumi 66.000 manat ilkin ödəniş verməklə 19.000 manatda qalıq borcu 1100 manat, 1150 manatdan ödəmə şərtli evimizi əldə edə bilərsiniz. Ətraflı məlumat üçün zəhm vurun, inşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin.